Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Əfsuslar olsun ki, İran Xarici İşlər Nazirliyi Azərbaycana qarşı böhtan kampaniyasından əl çəkmir. Bu kimi ittihamları qətiyyətlə rədd edirik. Biz 44 günlük müharibə dövründə bəyan etmişdik. İndi də növbəti dəfə vurğuluyuruq ki, Azərbaycan ərazisində heç bir iddia olunan terrorçu olmayıb və yoxdur. Ümumiyyətlə, terrordan əziyyət çəkmiş ölkə kimi Azərbaycan ərazisində heç zaman terrorçulara yer olmayıb. Bu fikirləri Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Lila Abdullayeva İran Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın Livanın Əl Manar televiziya kanalına müsahibəsində Azərbaycan ilə bağlı söylədiklərinə münasibət bildirərkən deyib. Azərbaycan öz torpaqlarını şəhidlərinin qanı və canı bahasına işğaldan azad edib. Prezident İlham Əliyevin qeyd etdiyi kimi 100 mindən çox orduya malik olan Azərbaycanın muzlulara ehtiyacı yoxdur. Təəccüblüdür ki, İran tərəfindən müharibə zamanı belə ittihamlar irəli sürülməmiş və müharibədən sonra ölkədə yeni hökumət hakimiyyətə gələnə qədər bu xüsusda heç bir narahatlıq doğuran məsələ olmamışdı. Terrorçuları axtarmaq istəyənlərə məsləhətimiz odur ki, onlar öz ətraflarına yaxşı baxsınlar. Xatırladırıq ki, hələ ötən ilin oktyabr ayında Azərbaycan Xarici İşlər Nazirliyi ölkənin o zaman işğal altında olan ərazilərində gedən döyüşlərdə erməni muzlu döyüşçülərinin iştirakına dair konkret faktlara əsaslanan məlumatı ölkədəki diplomatik korpusa, o cümlədən İran İslam Respublikasının səfirliyinə təqdim edib deyə Lila Abdullayeva əlavə edib. Bugün Bakı Hərbi Məhkəməsində ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin sabiq rəisi Mövlam Şıxəliyev, həmçinin Nazirliyin keçmiş əməkdaşları Vüsal Əliyev, Yasin Məmmədov, Sahib Ələkbərovun cinayət işi üzrə məhkəmə iclası başlayıb. Hakim Elbəy Allahverdiyevin sədirliyi ilə keçirilən prosesə jurnalistlər buraxılmayıb. Kütləvi informasiya vasitələri nümayəndələrinə bildirilib ki, məhkəmənin hazırlığı iclası qapalı keçirilir. Prosesdə vəkillərin qaldırdığı vəsadətlərlə bağlı qərar elan olunub. Qərar əsasən vəsadətlər təmin edilməyib. Məhkəmənin baxış iclası oktyabrın 26-sına təyin olunub. Kanal 13-ün efirində Rüfət Muradlının təqdimatında yayımlanan açıq söz verilişinin bu dəfəki qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, tanınmış hüquqşünas Vidadimir Kəmal olub. O, ölkədə olan məmur özbaşınalığı, ziyalıların haqlarının mənimsənilməsindən danışıb. Əlavə edib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vətəndaşların problemlərini həll etmir. Yuxarıdan verilən göstərişi yerinə yetirərək onların haqlarını kəsir. Bunu isə büdcəyə qənaət adlandırır. Ətraflı müsahibin öz dilindən dinləyək. Mənim məsələn bir ziyalı olaraq məqsədim budur ki, xalqın puluna dəyən, xalqa əziyyət verən hər bir şəxs haqqında mən amansız olacağım və onu dilə gətirib deməliyəm. Buna görə Azərbaycanda bu əməl cəzalandırılandır. Ona görə də ziyalıların çoxu kənarda qalıb danışmır. Məsələ bundadır ki, bu sistemin böhranıdır, bəy. Sistemin, yəni əslində qalanda orada Sahil Babayev də ola bilər, Əhməd də olar, Məhəmməd də ola bilər. Kim gəlsə həmin iş eləyəcək. İndi bu səfər düşübdü Sahil Babayevin boynuna. Yəni, əslində o mütəxəssis deyil. Əslində o müti bir quldur. Sifarişi yenə etdirən bir şəxsdir. Hesab edin ki, Əmək və Əhalinin Sosial Təminat Naziri prezidentə hesabat verir ki, ölkənin başçısına. Biz bu il ərzində 280 milyon sosial ödənişlərə qənaət eləmişik. Fikir veriniz. Ölkədə vəziyyət günü-günə pisləşir. İnsanları dilənçə həddə salıblar. Kommunal xərclər artır. Bazarda qiymətlər artır. Amma sosial xərclərə 280 milyon indi yəqin ki, hələ biraz artırıblar. Qənaət olunur. Buna göstəriş veriblər. Yəni deyirəm ki, siz, ümumiyyətlə, mən onun tərəfləri döyüləm ki, naziri söyəndə, naziri döyəndə onun yuxarıdakına baxın. Onu təyin edən var orada. Onu təyin edib, ona göstərişlər verən var.
Laçın rayon polis şöbəsinin əməkdaşları tərəfindən işğaldan azad edilmiş ərazilərdə döyüş sursatlarının aşkar olunaraq təhvil verilməsi istiqamətində mütəmadi profilaktiki tədbirlər aparılır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Laçın rayon polis şöbəsinin əməkdaşlarının təhkim olunduğu Xocavənd rayonunun Üçtəpə adlanan ərazisində keçirilən növbəti tədbirlər zamanı tərk edilən hərbi mövqeylərdən 1 avtomat, 3 müxtəlif növ pulemyot, 9 əl qumbarası, 11 avtomat darağı, 1 minatanın nişangah qurğusu və 3500 müxtəlif çaplı patronlar aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Bakı Şəhər İcra Hakimiyyətinin sabiq aparat rəhbəri Rasim Quliyevin cinayət işi üzrə məhkəmənin növbəti iclası keçirilib. Hakim Faiq Qəniyevin sədirliyi ilə keçirilən prosesdə FFMTK-nın rəhbəri Tamilla İbrahimova ifadəsini davam etdirib. O, qeyd edib ki, Bakı Şəhər İcra Hakimiyyəti Dilarə Əliyeva 141 və 145 ünvanı ilə yanaşı arxa tərəfi də həyət kimi saxlayıb. Hacıbala Butalbov düz işləməyib. Əgər düz işləsəydi, çağırardı tikinti şirkətlərini. Heç kimi tikməyə qoymazdı. Mənə bir nəfər deysin ki, bu sənəd səhvdir. Hər şeyi atıram kənara, təhvil verirəm. Sonuncu dəfə Hacıbala Butalbovun yanında olanda söylədi ki, mənlik deyil, sənəd ləğv olunub. Ümumilikdə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edərək 4 sərəncam almışam. Prosesdə çıxış edən Bakı Şəhər İcra Hakimiyyətinin hüquqşünası bildirib ki, 2018-ci ildə Dövlət Şəhər Salma və Arxitektura Komitəsi İcra Hakimiyyətindən alınıb. Rasim Quliyev də ondan sonra tikintiyə sərəncam imzalayıb. Quliyev isə söyləyib ki, həmin sərəncamı o hazırlamayıb. Hakim bildirib ki, 2017-ci ildə tikinti məcəlləsində dəyişiklik edilib. Yeni məcəlləyə əsasən tikintinin başlaması üçün sərəncam verilməlidir. Bunun isə FF şirkətinə heç bir aidiyyatı yoxdur, çünki şirkət 2013-cü ildə tikinti aparmaq üçün sərəncam alıb. Tamilla İbrahimova deyib ki, Rasim Quliyevin sərəncamı tikinti üçün əhəmiyyətsiz olub. Proses oktyabr 18-də davam etdiriləcək. Milli Məclisdə Nuru Paşanın və Türk İslam Ordusunun abidələrinin qoyulması təklif edilir. Bu təkliflərlə Milli Məclisin deputatı Sabir Rüstəmxanlı parlamentin bugün keçirilən plenar iclasında Müstəqillik günü haqqında qanun layihəsinin birinci oxunuşda müzakirəsi zamanı çıxış edib. Onun sözlərinə görə Azərbaycanda Nuru Paşanın və Türk İslam Ordusunun abidəsi qoyulmalıdır. Niyə bu məsələni diqqətdə saxlayan yoxdur? Əvvəllər buna mani olanlar vardı, indi isə belə bir problem yoxdur. Hesab edirəm ki, bu məsələ öz həllini tapmalıdır. Rüstəmxanlı həmçinin bildirib ki, istiqlalçı deputatlara təqaüdlər verilməlidir. Xarici ölkələrdə həmin şəxslərə milli qəhrəman adı verilir, ancaq bugün onlar həmin adı istəmirlər. Sadəcə dolanışıqlarının yaxşı olması üçün həmin şəxslərə təqaüd verilməlidir, deyə deputat vurğuluyor. Ermənistan 30 ilə yaxın işğal altında saxladığı Azərbaycan torpaqlarında dağıdıcılıqla məşğul olub. İndi isə azad olunmuş torpaqlarda quruculuq işləri görülür. Bunu Rusiya İqtisad Universitetinin dosenti, politoloq Aleksandr Perenciyev bildirib. Ermənistan işğal etdiyi Qarabağ bölgəsini nəinki inkişaf etdirməyib. Heç əvvəlki səviyyədə saxlamağa belə cəhd etməyib. Onlar bu ərazilərdə talancılıqla və dağıdıcılıqla məşğul olublar. Bu da həmin torpaqların əslində kimə məxsus olduğunu əyani şəkildə ortaya çıxarır. Çünki öz torpaqlarını bu günə qoymazlar. İndi isə Azərbaycan həmin ərazilərdə quruculuq işləri görməklə, ora sərmayə yatırmaqla o torpaqların əslində kimin olduğunu nümayiş etdirir. Müharibədən sonraki dövrdə bölgədə aparılan bərpa işlərini şərh edən Rusiyalı politoloq qeyd edib ki, Ermənistan işğalı nəticəsində məscidlərin viran qoyulması müqabilində Azərbaycan nə qədər tolerant dövlət olduğunu, dinlərə və məbədlərə qarşı müharibə aparmadığını hamıya göstərib. Gürcüstanın sabiq prezidenti Mikhail Sarkaşvili həbsxanadan yeni müraciət yayıb. Sabiq prezidentin müraciətini onun vəkili Mutavari Arxi telekanalının baş direktoru Nika Qvaramiya oxuyub. Hazırda seçkilərdir və bütün diqqətlər də ora yönəlməlidir. Biz ölkəni müxtəlif vasitələrlə dəyişməliyik. Ən başlıcası da seçkilərdə qalib gəlməliyik. Mən öz tərəfimdən üzərimə düşəni edirəm. Hətta aclıq hesabına belə.
oktyabrın 30-una qədər yaşamaq lazımdır. Mənim üçün vaxtından əvvəl kədərlənmədən qollarımızı çırmalamaq və qələbəni birlikdə qeyd etmək daha yaxşıdır deyə müraciətdə bildirilib. Qeyd edək ki, 30 oktyabrda Gürcüstanda 20 şəhərdə, o cümlədən Tiflisdə bələdiyyə seçkilərinin ikinci turu keçiriləcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.